Materyalından dokunmadı yoksa. Krılov'un hansısa eseridir, dəqiq bilmir. Uşaqlar eləyib isə bunun. Uşaqlar, ancaq. Bacarın bu əllər sevinir. Bu bizim klassiklərin kitablarının şəkilləridir ki, biz bu formada fəbrikat apararız böyük sinirlərini. Biz arabiyyənin yüzü deyilən bizim plakatımızdır. Bu da yenə şəhid adlansınızdır. Salam uşaqlar. Salam. Buyurun. Buyurun. Salam uşaqlar. Salam. Bu bizim hələ başlanğıcı ədəbiyyat otağımızdır. Başlamışıq ona qaraqmağa salamlaşdım. Ofelə müəllimədə bizim əməkdar müəllimimizdir. Dövlət İmtahan Mərkəzində də ekspertdir. Dərslikdə yazır. Ən karfey müəlliməmizdir tarixdir. Uşaqlarımız gözəl, ürünlü bir dövrü yaşayırlar da. Bizim zəfər çalmış bunlar Azərbaycan evlatlarıdır. Gərək hər an, hər an bu müəllimlərdən çox şey asılır. Unudulmamalıdır bu tarix. Allah prezidentimizi qorusun. Amin. Bu gün də yübrəyidir. Biz bugün bütün dərslərdən əvvəl bir şey var. Bəli, düz edirsiniz. Çox sağ olun. Heç nə yaddan çıxmamalıdır. Əziz qonaqlar və hörmətli tədbir iştirakçıları, 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü həsr olunmuş bayram tədbirinə xoş gəlmisiniz. İndi isə Azərbaycanın dövlət himni səslənir. Thank you.
bugünkü tədbirimizin fəxri qonaqlarını salamlayır və sizə təqdim edirəm. Suraxanı rayon icra hakimiyyətinin başçısı Əziz Məllim Əzizov, Millət vəkili Etibar Məllim Əliyev, Yeni Azərbaycan Partiyasının Suraxanı rayonu təşkilatının sədri Vüqar Məllim Seyidov, Suraxanı rayonu prokuroru Rəşid Məllim Mahmudov, Suraxanı rayon polis idarəsinin rəisi Süleyman Məllim Neymətov, Dövlət Təhlükəsizlik Xidmətinin Suraxanı rayon idarəsinin rəisi Rauf Məllim Məmmədov, Azərbaycan Dövlət Pedagoji Universitetinin Karyera Mərkəzinin müdürü Könül xanım, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin fəaliyyət Döyük Kürşən xanım, məktəbimizin şəxri məzun şəhidi Fazil Bayramovun qardaşı Rəsil Bayramov, Suraxanı rayonunun Ağsaqqallar Şurasının üzvü Eldar Məllim Şərifov, Azərbaycan Dövlət Mədəniyyət Universitetinin dosenti, Suraxanı rayon Ağsaqqallar Şurasının sədr müavini Ağalar Məllim Bayramov, Qarasuxur qəsəbəsi Kənd Sovetinin sədri Rəvan Məllim, Qarasuxur Bələdiyyəsinin sədri İxtiyar Məllim, Yeni Suraxanı Bələdiyyə sədri Kişət Məllim, Fövqəladə Hallar Nazirliyinin Suraxanı rayonu üzrə təşkilatının nümayəndəsi Toğrul Məllim Vəli, Yeni Azərbaycan Partiyasının əməkdaşı Salman Məllim, Suraxanı rayonu üzrə Fövqəladə Hallar və Mülkü Müdafiə rəisi Mayor Toğrul Vəli, Ədiyyə Nazirliyinin konvoy taborunun məsul icraçısı Nağiyev Mənsur, Suraxanı rayonunun məktəb direktorları və məktəbimizin kollektivinin bir qismi. Hamınızı salamlayıram. Xalqımız, eləcə də dünyanın müxtəlif ölkələrində məskunlaşmış soydaşlarımız hər il dekabrın 31-ni Dünya Azərbaycanlılarının Həmrəlik gününü böyük həvəs və coşku ilə qeyd edir. Bu bayram ildən ilə daha geniş bir səs alır, daha geniş şəkildə keçirilir. Azərbaycanın vətən bilən hər bir şəxsin Həmrəlik nümayiş etdirməsi qürur vericidir. Dünya Azərbaycanlılarının Həmrəlik gününün qeyd olunması ümumili lider, dahi şəxsiyyət Heydər Əliyevin uzaqgörənliyini xalqı öz ətrafına birləşdirməyə qadir olduğunu nümayiş etdirdi. Tanrı ona verəndə odunu nəfəs də verdi. Sarayları titrədən gür, məğrur səs də verdi. Qanadlanan bir ilham, coşan həvəs də verdi. Qılıncdan kəskin olan ən iti söz də verdi. Yüz il, min il sonranı görməyə göz də verdi. Baxışına qəzəbdən çaxan şimşək də verdi. Dünyanı dünya boyda duyan ürək də verdi. Həyatın yaddaşından silinilməz iz də verdi. Qaçlanmaz bir bilək də, bükülməz diz də verdi. İndi isə sözü Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Üniversitetinin müəllim və tələbələri Sardar Mirzəyev Emin, Kamançada Kamal Nartiqoğlu, xanəndə Rəvan Cəfərliyə verək. Mahnı Dilkeş təsnifi. Thank you.
Azərbaycan xalqının dirsəlişini, tərəqqisini və milli birliyini əks etdirən
onu müstəqil dövlətliyi uğrunda müqəddəs və məsuliyyətli mübarizəyə səfərbər edən Əmrəli günü hər bir Azərbaycanlı üçün inan və ümid anıdır. Hal-hazırda dünyanın müxtəlif ölkələrində milyonlarla soydaşımız yaşayır, işləyir, fəaliyyət göstərir. Buna baxmayaraq onların milli mənəvi varlığını yaşadan yeganə bir dövlət var. Bu, müstəqil Azərbaycan Respublikasıdır. İndi isə vətənimizin qürur yeri olan bayrağımız haqqında kompozisiyanı 5A sinif şagirdlərin təqdimatında izləyək. Thank you.
geldiniz. Allah sizi korusun. İndiyse 7 alt sınıf şagirdlerinin teklimatında Ali Başkomandan'ın mahnısını dinleyelim. Bize güvenip Ali Başkomandan halkımızı bize emanet etti. Her şeyden kıymetli emanetimiz onu korumaktır. Tek maksadımız. Başkası halkın dayalı, her an düşünürsen bulut ortalı. Düşmenlerden aldık bir kul torbalı. Aleme yaydık bir kul hoş haberi. Ölkenin başkası halkın dayalı, her an düşünürsen bulut ortalı. Dünya Azerbaycanlıların Emreli Günü, Azerbaycan halkının birlik çağrının simbolik günüdür. Bu bayram dünyanın 70'den çok ölkəsində yaşayan 50 milyondan artıq Azerbaycanlı ilə əlaqələr qurmaq, onlar arasında birlik, həmrəli yaratmaq üçün mühüm rol oynayır. Həmrəli gününün qeyd edilməsi bütün dünya Azerbaycanlarının mənəvi ehtiyacına çevrilmişdir. İndi həmrəli gününə hətta milliyyətcə Azerbaycanlı olmayıb, lakin Azerbaycanda doğulub böyümüş diaspor nümayəndələrdə qeyd edirlər. İndi isə Qarabağ bizim də şeyini dinləyək. İşğaldan azad oldu cənnət məkan yurdumuz. Sağ ol Ali Başkomandan, var ol bizim ordumuz. Azərbaycana zəfər yaraşır, sevincimiz aşır, daşır, dünya bu sözlə barışır. Sən qalibsən, Azərbaycan, sağ ol Ali Başkomandan.
gücümüz qüvvətimizdir. Yer üzündə səs saldı. Üç rəngli bayrağımız Qarabağda dalğalandı. Bu bayramı şəhidlərimiz, qazilərimiz, rəşadətli ordumuz və Ali Baş Komandanımızın yüksək idarəçilik bacarığı sayəsində yeni ili bütün Azərbaycan olaraq qeyd edirik. Xalqımızın vətən müharibəsi ərəfəsində bir yumruq kimi birləşməsi bizi yenidən həsrətində olduğumuz torpaqlara qovuşdurdu. Qarabağ Azərbaycandır və nida söyləyən prezidentimiz hər zaman olduğu kimi bu dəfə də vədinə əməl edərdi. Oh,
könlünü oymaqla, oylamaqla, Segah. Gözə göz yaşları təkbir belə dolmaqla, Segah. Allah könülü çıxırdısı qəlb ateşi, can yanlısını sən mənim göz yaşım ol. Çağla Segah, çağla Segah. Anamın öz sütü tək alalımsan alalı. Nə deyirsən məni məndən belə almaqla, Segah. Bizim dünyanın o dar çərçivəsindən çıxarır. Dəli xallardakı hönkürlüyə qalmaqla, Segah, Segah, Segah. Bəxtiyarın da könül telləri sızlar beləcə. Deyir ah, həstəcə, hey, çarla Segah, çarla Segah, çarla Segah.
Prezidentimiz Ali Başkomandan İlham Əliyev sübut etdi ki, bir qarış torpağımızı belə güzəştə getməyəcəyik. Sizin sayənizdə 8 noyabr ölkəmizin tarixinə qızıl hərflərlə yazıldı. Mədəni Qucağı Qarabağ, Musiqi Beşik Şuşa azad edildi. 44 günlük müharibə zəfərlə başa çatdı. İndi isə 4 cəsinin şagirdlərinin təqdimatında İlham Əliyev marşını dinləyək. Bir dəqiqəlik sükutla yad edək.
Çalışmış için sözü Azerbaycan Devlet Medeniyet Üniversitesi'nin dosyeti. Süleyman Rayan Aksakallar Şurası'nın sedir muavini Ağlay Meryembayrov'a verelim. Ben ömrü boyu Boğaz'da yukarı danışmamışım. Hep de olabileceğim bir adamdan hoşum gelir. Ama onun yaxşı işini hem de şey takdir edemişim. İnsan bile olmalı. Bu mektebe daxil olanda ben Örməti Südame Məlimi'nin evalı mektebi olmuşam, tədrib olmuşam, çoxdan söylemiyorum. Yadıma ne düştü? 2012 ildə Sankt-Peterburg'da 21 Azər günü münasibətindən bir grup ziyalı ilə tədbirə getmişdik. O tədbirin təşkilatçısı Cənab Prezidentimiz tərəfindən tərəfi medalına layiq görülmüş, dünya Azərbaycanlıların həmrəyliyində işə yaxından iştirak etmiş, keçmiş spiker Oktay Həsənovun Əsədovun özür istəyirəm, Oktay Əsədovun, Oktay müəllimin kəndisi Məzadi Həsənovdur. Biz ona çatanda dedi ki, Həzəbəs heç bir ay deyil, otel açıb sizi orada yerləşdirəcəyik. Gördüm, otelin üstündə yazdı ki, Karamazov qardaşları. İçimizdə bir iki nəfər dırnaq arası ziyanlar vardı. Bu ne demeli Karamazov qardaşları? Xəbəri yoxdur, Dostoyevski məsələdir. Nəyi şahid oldum orada? Hər bir otağın üstündə 5 mərtəbəli, deməli, çox gözəl su növbələ otel idi. Otağın üstündə Karamazov qardaşları əsərinin obrazlarının adı yazılmışdı. İvan, nə bilim, Sergey, filan da familiyasından bir yerdə. Açıb etiraf edeyim ki, bu məktəbdə Südame müəllimə, bunu siz fikirləşmişsiniz, çox sağ olun. İdeya kimdəndir, özünüzdəndir, gedəsiz sağ olun, ya başqasıdır, dəxli yoxdur. Amma 57 şəhidin o sinif otaqların üstündə yanılmaq bilirsiniz nədir? Vətənpərvərlik buradan başlayır. Nə qədər duyğusuz uşaq olsa belə o qapıdan içəri girəndə o şəhidi alınacaq. Bax, bu təqdirə layiq hadisədir ki, gərək bütün məktəblərdə yayılsın bu. Təkcə Bakının məktəblərində yox, rayonda. Çox xoşuma gəldi. Beləcə də siz bu tədbiri tədbir xatirinə keçirməmisiniz. Məni o bayraq kompozisiyası dalgalandırdı. Duyğulandırdı, üzr istəyirəm. Məni o, bu cənab prezidentimizə həsr olunmuş, deməli o kompozisiya çox duyğulandırdı. Var olasınız siz, sağ olun. 2000, üzr istəyirəm. 1989-cu ildə ki, o sərhədlər uçulanda Ulu Öndər o vaxtı 31 dekabrı Dünya Azərbaycanlıların Həmrəylik günü qeyd edildi. O vaxtdan dünyanın hər yerində bu bayram təntəni ilə keçirdi və ruhuna qurban olduğum Şahbuzun Nursu kəndində doğulmuş Azərbaycanın xalq şairi İstiqlal Ordenli Məmməd Araz o günü görün, nə yazıbdır. Amandır, qoruyun bir-birinizi. Qoymayın soyuya adazı kürdən. Kim ala, kim sata bildiyinizi, topağı gildəndir, kafası gürdən. Elə son adda da sonsuz güc ara, sən nəfəs nəfəsə, səs səsə, kursan, aradan su keçdi, yaradandır ara. Alasız talasız birliği bir zan. Amandır, qoruyun birbirinizi. Döyüş nə ağıdır, nə də meyxana. Allahım qatlanar, qatlanan sınar. Beçsin əlinizə düşən meydana, külləş var, yanlar yığışmasınlar. Amandır, qoruyun birbirinizi. Baxın, bir baxışla kim bu anlar? Düşmən yılcında bu dost qəlidi. Təhlükə mahir olandan Allah güdaza verməyə səriştəlidir. Amandır, qoruyun birbirinizi. Hünər zamanın da qədri gəlir. İgidlər ərləşir əryan çatında. Xəyalət serilən yerdən gəlir. Qəraət gələndə kuş şaylarında. Amandır. Qoruyun birbirinizi. Bu birlik bilsin bizə necə lazımdır. Sən bir aslan yavrususan bu yaşda. Hələ də nadanlar var aramızdaki. Bu zəhər nə deməkdir onu duymuş, yaxın buraxmır.
tək onun biznesinə bir şey olmasın. Tək onun 100 manatlıq başı qırdalanmasın. Elələri var ya aramızda. Allah onları düz yola hidayət etsin. Sən bir aslan yavrusan bu yaşda. Yazdım getdi ər adını ta başda. Elə kəsdin nəfəsini savaşda. Heç qalmadı yarılardan bircə ümid. Gül bu gündür, gül bu gündür, gül bu gün, bu gün, bu gün, bu gün. Qaytar mənə tarifimiz, yaşımız, ocağımı, torpağımı, daşımı. Sənə görə dik duram başımı, əksin nəsil et başımdan bir tükür. Gül bu gün, gül bu gün, gül bu gün, gül bu gün. 30 ildir inildəli bu aha. Sən bilirsən nə ucuz bir nə baha. Heç bir vəz məni hesab qoyma sabaha. Elə bu gün çıxılır kesti öz ödüm. Gül bu gündür, gül bu gündür, gül bu gündür, bu gündür. Düşməlini darı kimi əz ələ. Qaytar məni ilkinliyə əz ələ. Xəritənə bir əl gəzdir əz ələ. Necə ki əz ələrim. Görsün kimsəni hər görma gör tüm və tüm. Gül bu gündür, gül bu gündür, gül bu gündür. Səninə gələn hər bir zəngi öpürəm. Sinəndəki o tübəngi öpürəm. Bayrağında, ey Ali Rəhbər, o üç rəngi öpürəm. Var dövlətin, var qüvvətin, var gücün. Gün bu gündür, gün bu gündür, gün bu gündür. Bizim İstər pinəç olsun, istər o süpürgəç olsun, istəyir ali dövlət məmur olsun. Hələ öz yerində olsa, bax çox görəyim, incə az bu vətənə xidmət edəsə, Allah xidmət edəsə, vətən laləzədə dönmək, vətən gülçəyə dönmək, təşkar edəmək. Mən məcburam deyəm sözüm. Hələ rəhbər işlərimiz var, başın üstündə Ulu Öndərin şəkili, Cənab Prezidentin şəkili. Amma nə oyunlardan çıxırır, son illərdə gördük. Bu da var, belə həqiqəti deyəsən. Ağlar bu ayrıma, mən işin həqiqəti deyim. Gərək yurda gərəkli olasan, vətənə torbağa gərəkli olasan, elinə, o bacara, o ürman tutunu məhliyə gərəkli olasan, güç olmayasan, ey gərək olasan. Yenə dağdır şimdə dəmərdən bütbər, yenə zirvələrin həsrətində qal. Sən vaxtı dəriyə düşdü qalmaqal, Bir ocaq başında bir isim məsək, balı sən kimə gələksin, hə? Soruşuram, mən kimə? Şimşəyir kəndə qoşu anlar, yer bizi yamanlar, göy bizi danlar, mənə görüm ayılmasın gec ayranlar, dolular qılıqlı daşlar döyənək. Sən kimə gələksin, mən kimə gələk? Bax, donqar dəvənin səbək hükümət, bənziyi içi boş səbək hükümət, ömür karmanının sənə hükümət. İpik qeyrətli söz yükləm özə yolda, sən kimə gələrsən, mən kimə gələrəm? Tarix qayalarda izi qalırmı? Çox-çoxdan ötür, özü qalırmı? Dağ öz duruşundan razı qalırmı? Qalaz yalmanlara narıqı söyləsən, sən kimə gələrsən? Mən kimə gələrək, mən kimə gələrək? Adamlar qardaşın, saylar bazın, özünə gəlməyən özündən qaçın, zaman Qapımızda əlində qayçı, hər adı ölçüyə, ölçüyə gəlsən, sən kimə gələrsən? Ona mən kimə gələrəm? Keçək küləklərin dolanlarından, keçək dolayların dolanlarından, günəşin nur adlı o ateşindən nur alır, bu yılda səpələ bəsək, sən kimə gələksən? Mən kimə gələrəm? Mən kimə gələrəm? Bugün Sınava xanım, ki, sınızdan qabaq mən bura dəvət edəndə düzdür, demişdir ki, dəvət ona vermişəm qörmətlə əzizim əlimə. Elə pis edəm ki, istədim zəng edəyim, amma birdən mənə məlumat yaldı əzizim əlim. Bir qardaşlarımızla bir yerdə, qalq qəndindən, rəşk məlimdən, qəlq məlimdən bir yerdə gəldilər. Mənim də sevincimin təddümünü olmadı. Gələkdən danışdım. Əziz məlim kimi, mən deyim də əziz məlimdə var. O insanlar var, dövlət məmurları var. Çox az sayıdır, çox deyil. Bax, əziz məllim ki, yerək uyurdu, gələkli olasan. Təyinət aldığı gündən istəyir Cəllabadda, mənim çalışdığım Yasamal rayonunda. Bax, Musraxanada hər şey göz qabağındadır. Heç də onu üzə fərqləməmiş, mən bunu görürəm.
duyuram, deyirəm. Əziz müəllim, öz yerindədir. Ləyaqətlə, cənab prezidentimizin o daxili siyasətini ləyaqətlə yerinə yetirib gələyir. Elə mən istəyirəm ki, Dava xanım, sözü rayonumuzun icra başçısı hörmətli Əziz müəllimə sorulur. Buyurun, əziz müəllim. Təşəkkür edirəm, Ağalar müəllim. Doğrudan da sizin təbirinizə desək, bu gün çox gözəldir. Biz elə bir günün işinə yarışmışıq ki, bu sözlə ifadə eləmək, siz çox gözəl ifadə elədiniz. Mən Südala xanım, sizə bütün heyətimiz adına dərin təşəkkürümüzü bildiririk. Sizin müəllim heyətinə, sizin şagird heyətinə doğrudan da bizim üçün çox gözəl bir gün seçdiniz və gözəl gündə yaşadınız. Bu körpələrin dilindən bizim bugün hamımıza bəllidir ki, möhtərəm cənab prezidentimizin yubileydi, 60-liyindir deyir. Belə bir gündə həm həmrəylik bayramının, həm qarşıdan gələn yeni təqvim ilinin bugünə təsadüf edib seçilməsi heç də təsadüf deyil. Burada sizin zəhmətiniz var, bu uşaqların, bu sizin kollektivin böyük zəhməti var. Elə mən fürsətdən istifadə edib, bütün rayonumuzun, xalqımızın, ictimaiyyətimizin adından, burada olan həmkar yoldaşlarımızın, şagirdlərimizin adından möhtərəm cənab prezidentimizi ürəkdən təbrik edək, onu yüksək ayaq üstə bir alqışlayaq ki, bugün bizə Allah prezidentimizi qorusun və bir məsələdə diqqətinizə çatdırım ki, hər il cənab prezident öz ad gününü bu 18 ildə elə bir gün olmayıb ki, hansısa bir məclisdə, hansısa bir ali, deyək, qapalı bir kürsüdə və ya pəki hansısa bir bir restoranda öz ad günü, yubileyləri qeyd edəsin. Hər işə biz görmüşük ki, qaçqınlarla bir yerdə, köçkünlərlə, işğal olunmuş ərazilərlə, insanların arasında, şəhid ailələri ilə, qazilərimizlə biz bu illəri seyirləmişik. Bu gün cənab prezident bizim işğaldan azad olunmuş torpaqlarımızda səfərdədir. Yəni bir daha göstərir ki, belə bir prezident Allah Taala ulu öndərimizi Allahdan rəhmət diləyir. Bizə qarşı elədiyi bu bir nemətdir. Heç bir ölkədə belə rəhbər yoxdur. Bu bir tam olaraq bütün dünya dövlətlərinin özlərinə də agahdır və sübut olunubdur. Və mən sizə bir daha təşəkkürümü ona görə bildirirəm ki, biz həmişə şəxsən mən və belə həmkar yoldaşlarımda məktəbə, müəllimlərə olan sevgidəndir böyük bizi bura gətirən ağalar mədəm. Və həqiqətən də mən özümün o 70-ci illərimə qədər hər dəfə məktəbin qapısından içəri girəndə siz müəllimlər çox xoşbəxt adamlarsınız. Bəlkə də kim haradadırsa özünün bu görəvinin fərdində deyil. Amma doğrudan da müəllim həyatı tamam bir başqa həyatdır. İnsan keçmişindən indisinə qədər siz onu hər gün yaşayırsınız. Amma biz onu gör harda qoymuşuq. 10 il məktəb illəri, 5 il institut illəri sonra həyat. Amma məktəbə qayıdanda biz gəncliyimizə qayıdırıq. Və o gəncliyə ki, o məktəbin darvazasından içəri girəndə doğrudan da biz elə o illərimizin əyanı sübutunu gördük. Bu coşkunu burada gördük, o koridorlardakı o nəfəsi gördük. Ağalar müəllim deyilədi, bugün sizin müəllim kollektivinin vətənpərvərliyindən irəli gəlir ki, 56 şəhidin hər birinə bir güşə ayırmaq. Bu da mən düşünürəm ki, bizim Suraxanı rayonunda qabaqcıl məktəblərimiz var, amma elələri var ki, hələ belə şeyləri düşünmürlər. Bunu da nümunə kimi biz göstərməliyik ki, bu nümunədən istifadə eləsinlər. Və bugünkü o coşku, o uşaqlara verilən o tərbiyə, vətənpərvərlik ruhunda, prezident ətrafında, prezidentimizin şəhərində dedikləri şeylər, marşlar bizi doğrudan da çox duyğulandırdı. Çox danışıb sizləri yormaq istəmirəm. Nə lazımdırsa o bizim balalarımız dedilər. Sizlərə də can sağlığı arzulayırıq. Ümumən bütün müəllimlərimizə Allah həmişə qorusun. Biz çox sevinirik ki, bu dünyamızı bürüyən 2 ildir ki, bu pandemiya şəraitində bizim bu gözəl məktəblərimizin, bu məktəblərimizdən uşaqlarımızın səsi gəlmədi. O şağraq gülüşlər, o koridordakı qaçışlar,
o məktəbin sinifi qapısına qurulan təpiklərdə biz kənar qalmışdıq. Çox şükürlər olsun ki, indi yenə bir yerdəyik və arzu edirik ki, tezliklə inşallah yeni təqvim ilində bu pandemiya dünyamızın başının bəlası olan pandemiya dünyamızın üzərindən götürülsün. Biz yenə bu məktəblərdə bu tədbirlərimizi davam elətdirək və biləsiniz ki, müxtəlif tədbirlərindən bağlı biz məktəblərdə olmuşuq. Bu yaxınlarda 97 nömrəli məktəbdə, 285 nömrəli gənclər evində, bəzi məktəblərdə biz olmuşuq. Başqa konkret olaraq tədbirlər olub. Amma bu cür çağıraq gülüşüdən belə bir bayram tədbirin ilk məktəbi ki, sizin məktəbdə qeyd edirik. Buna görə də sizlərə təşəkkür edirik. Bir daha hamımızın həmrəyliyi mübarək olsun. Çünki bu il, keçən il bizim həmrəy olduğumuz qədər Azərbaycanın tarixində heç vaxt həmrəyliyi olmuyor. O həmrəyliyi də Cənab Prezident yaratdı və o həmrəyliyin hesabına biz 44 günlük böyük zəfərə imza attıq. Və bu həmrəylik günündə, Cənab Prezidentin jubileyi günündə və yeni təqvim ili ilə bağlı toplaşdığımız tədbirdə bir daha sizlər hamınızı ürəkdən təbrik edirəm. Can sağlığı arzulayıram. Yeni-yeni müvəffəqiyyətlərə uğurlar olsun. Çox sağ olun. Təşəkkür edirəm. Mən də öz pedagoji kollektivimizə hamımıza minnətdarlıq edirəm. Bəli, doğrudan da hamınız gözəl həmrəylik nümayiş etdirdiniz. Siz hərəniz bir məhsələ rəhbərisiniz, hamınız məhsul şəxslərsiniz. Lakin mənim dəvətimə hamı yığıldı. Yəni bizim belə bir günümüzdə, belə bir gözəl, xalqımızın gözəl günündə bizim prezidentimizin 60 yaşı yubiley, xalqımızın sevimlisinin hər Facebook-da bütün sosial şəbəkələri açırsan, ancaq onun şəkilləri, ona rəqmən yazılan şeirlər, mahnılar, belə bir gündə siz bizimlə oldunuz. Çox sağ olun. Mən hamıza minnətdarlığımı bildirirəm. Sağ olun ki, gəldiniz, bizi yeni, daha kreativ işlərə motivasiya etdiniz. Öz əzmərim təşəkkürü ilə çox sağ olun. Və biz sizi yormaq istəmirik. Ona görə də belə düşünürük ki, rayonun rəhbəri hamının adından çıxış elədi. İcazə verirsinizsə bir qarabaşı kəstəsi ilə başa vuram. Bir daha təşəkkür edirəm. Buyurun, ağalar. Mən bayaq yadımdan sözcüqdür demədən, onu deməsəm, sonra yaramaq gedər bilmərəm. Orta məktəb bütün elmin məcmuludur, fundamentidir. Elin fundamenti olmasa, deyə bu çədələr. Mən nə öyrəmişəm ali məktəbdə, elə onunla gedirəm dərsə, axşam gedirəm işimlə gündür. Amma mənim övürgün yoldaşım 288 adlı məktəbdə. İnanın, gecə saat 3-ə kimi dəftər yoxlayır, şagirdlərlə danışır. Orta məktəbdə əsas bu növrə. O önlər boş yerə demirdi ki, mən müəllimlərimə borcluyam. Ona görə siz qəhrəbə ali məktəb müəllimiyəm, maaşımız artmasın. Amma mən də kəndi razıyam ki, orta məktəbdə işləyən, tədricən artırda hissə-hissarda, cənab prezident bunu həmişə nəzərində saxlayırdı. Sizin hər biriniz o şagirdlərin ağ alında bax ora. Ora nəsə yazırsınızsa, yazanlar çoxdur, o da əsas qəhrəmandır. Orta məktəbin sizin timsalında bütün müəllimlərinə eşq olsun və nəhayət sizlərə eşq olsun.